Hörmətli Samir müəllim, baxırıq ki, hamıya pul ayırırsınız burada, hamısına verilir. Və mən həmişə müdafiə elədiyim qazilərin də bir abbasını verməyi sizdən xahiş edirəm ki, hamıya pul paylayırsınız, onların da bir abbasını verin, heç olmasa da. Onların müavinətləri qalıbdır. 26-sı Azərbaycanda ordu günüdür. Qaziləri bununla sevindirmək olar, Samir müəllim. Bununla onların rifah halını yaxşılaşdırmaq olar. Hamısı istəyir, harada görürlər, yolda, hər yerdə qeyd edirlər. Burada çox hörmət elədiyim Rəşad müəllim bir məsələ qaldırdı. Reproduktiv sağlamlıqla əlaqədar. Bu qanun layihəsi çoxdandır Milli Məclisə təqdim olunurdu. Mən dini komitənin sədri olanda 5 il müddətində o qanun layihəsini imkan vermədim ki, bu məclisdə keçsin. Çünki o bizim milli mentalitetə uyğun olan qanun layihəsi deyil. Süni mayalanma ilə dünya uşaq gətirmək olmaz. Əgər biz ona hüquqi, tibbi və teoloji nöqteyi nəzərdən baxsaq, əgər mən teoloji nöqteyi nəzərdən baxıram, Allah qismət eləməyibsə, Allahın əleyhinə getmək olmaz. Ona görə də belə şeyləri burada gətirib müzakirə eləməyin heç bir yeri yoxdur. Kimsə xəsa, mən hesab edirəm ki, başqa ölkələrdə bunu eləyirlər, eləsinlər. Rusiyada görürsən ki, bir adam 40 uşaq dünyaya gətirir. Ona görə də Azərbaycana bunu tətbiq eləməyin.